Oba marketlər şəbəkəsi müştərilərinə nağıl kimi günlər lotereya kampaniyası çərçivəsində 98 hədiyyə qazanma şansı yaradır. Daim müştərilərinin məmnuniyyətini düşünən Oba marketlər şəbəkəsi yeni il ərəfəsində qonşularına möhtəşəm hədiyyələr qazanma şansı yaradır. 1-31 dekabr tarixləri arasında nağıl kimi günlər lotereya kampaniyası ilə 98 ailənin bayramına bayram qatılacaq. Oba marketlər şəbəkəsi olaraq qonşularımıza əsl yeni il ab-havası yaşadacaq nağıl kimi günlər lotereya kampaniyasına start vermişik. 1-31 dekabr tarixləri arasında etdikləri hər 10 manatlıq alış-veriş qonşularımızı xəyallarına qovuşduracaq. Belə ki, hər gün 3 qalibdən biri 100 manatlıq, ikisi 50 manatlıq oba bonusu, hər həftə bir qalibimiz iPhone 17 Pro və sonda böyük tirajda bir qalibimiz bizdən Changan Q05 avtomobili qazanacaq. Lotereyaya qoşulmaq çox asandır. Alış-veriş zamanı Oba mobil tətbiqini oxutsalar, lotereyaya avtomatik qoşulacaqlar. Həmçinin Oba mobil tətbiqi vasitəsilə qəbzdəki ədəbi QR kodunu oxudaraq da lotereyada şans qazanmaq mümkündür. Lotereyaya qoşulan bütün qonşularımıza uğurlar arzu edirik. Elə indi ən yaxın obaya gəlin. Bəlkə bu nağılın qəhrəmanlarından biri elə siz oldunuz.